Bəli, mən hər fürsətdə vurğulayıram. Qlobal qüvvələr nisbəti üçün bütün dünyada demokratiyanın taleyi üçün ən mühüm hadisələr Rusiya-Ukrayna savaşıdır. Orada baş verir. Və biz ona görə də təsadüfü deyil ki, o prosesi hər zaman diqqətdə saxlayırıq. Orada indi son vaxtlar nə baş verir? Əvvəla Ukraynanın demək Kursk vilayətindəki əldə elədiyi uğur artıq qalıcı uğura çevrilir. Deməli, 100-ə qədər yaşayış məntəqəsindən söhbət gedir, 1,3 min kvadrat kilometr ərazidən söhbət gedir və təkcə Kurskda Ukraynanın əldə elədiyi bu ərazi son bir ildə Rusiyanın o 100 minlərlə itki bahasına qarış-qarış, metrə-metrə, kilometr-kilometr əldə elədiyi bütün ərazilərdən çoxdur. Deməli, bir il ərzində, bilirsiniz, nə vaxtdan gedir söhbət, ötən ilin payızından ki, başlayıb Rusiyanın hücumu bütün cəbhə boyu o zaman ki Ukraynaya yardım ləngidilmişdi və Ukraynanın silah-sursat problemi vardı, artilleriya mərmisi yox idi, kifayət qədər çətin zamanlar idi. O vaxtdan Rusiya deməli bütün rezervlərini işə salıb, son gücünü toplayıb və bir ilə yaxın bir müddətdə topladığı bütün ərazilərin əvəzini Kurskdan itirib. İndi o əraziləri də Ukrayna hələ şəhərində saxlaya bilir, düzdür. Deməli, bir gün öncə xəbər yayıldı, Rusiya iddia elədi ki, bir 10 kəndi deməli, azad ediblər Ukraynadan. Amma bugün artıq səhərdən təzədən xəbər yayıldı ki, Ukrayna ordusu Kurskda əlavə bir 3 kilometr irəliyib. Yəni, Rusiya ordusu 6 kilometr geri çəkilməyə məcbur eləmişdi bir istiqamətdə Ukrayna ordusunu. Onu indi 3 kilometri bugün ilə kompensasiya olundu. Yəni, orada bir neçə kəndin söhbəti gedir. Və orada hələ cəbhə xətti tam sabitləşməyib. Əslində, cəbhə xətti ona görə sabitləşməyib ki, məsələn, çoxları düşünür ki, niyə görə Ukrayna orada möhkəmləndirilmiş cəbhə xətti yaratmır. Çünki Ukraynanın hələ də biraz da qabağa getmək kimi niyyəti var. Orada bir sıra istiqamətlərdə Ukrayna yəqin ki, hələ nəzarət elədiyi əraziləri artıracaq. Bu, operativ məlumatlar haqqında bunu vurğulamaq istəyirəm. Bütün digər o mühüm istiqamətlərdə, Chasovyardır, Pakrovskdır, Ugledardır, bütün o istiqamətlərin hamısında sabitdir, cəbhə xətti, Rusiyanın propagandasına, təbliğatına baxmayın. Hər yerdə Rusiya ordusu durdurulub və ən əsası, bu, bilirsiniz, taktiki nəticələrdir. Əsas olan qüvvələr nisbəti rezervlərdədir. Rezerv baxımından Rusiyanın heç bir əlavə rezervi qalmayıb. Baxın, deməli, bu Kursk istiqamətindəki Ukrayna 4-5 briqada ilə hücum elədi. İndi məlum olur ki, Rusiya ötən bir ayın ərzində indi həmin o Kurskdan Ukraynanı çıxara bilməkdən ötürü 60 min nəfərə qədər ordu toplayıb. 60 min nəfərə qədər. Böyük bir ordu toplayıb. Baxmayaraq ki, o 60 minlə də 5 briqadanı hələ Kurskdan çıxarda bilmirlər. Amma 60 min necə toplayıblar? Təsəvvür edeyim. Demək ki, bu Sankt-Peterburqdakı dairədə, Moskva ətrafından, uzaq şərqdən sakit okyan donanmasının dəniz piyadalarına qədər hər yerdən deməli Rusiyanın əsgərlərini gətiriblər, hərbçilərini gətiriblər, o bütün o əlavə resursları, rezervləri gətiriblər və kifayət eləməyib. Demək, Donetsk, Donbas istiqamətindən 30 min nəfəri də müxtəlif istiqamətlərdən geri çəkib gətiriblər təzədən Kurska. Deməli, bu ölkənin bütün hərbi resursları səfərbər olunub Ukraynanın içindəki o Donbas istiqamətində gedən savaşa. Sən demə, ölkənin dərinliklərində bunun bir 30-40 min nəfərlik də rezervi yox imiş. Təsəvvür edirsiniz. Ona görə də, yəni Rusiyanın əlavə rezervləri yoxdur. Və ona görə də heç bir istiqamətdə Pakrovsk istiqamətini görə revanşa çevirmişlər, dayandılar. Niyə görə? Artıq bunu bütün hərbi ekspertlər deyirlər ki, davamlı hücum üçün yetəcək qədər qüvvə yoxdur. Və Rusiyanın niyə indi qüvvəsi yoxdur? Baxın, təqribən 600 min ətrafında təbii ki, onlar azalırlar biraz. Demək, əlavə olaraq insanların müqabili ilə cəlb edirlər. Müqabili ilə cəlb eləmək üçün fantastik pul verirlər Rusiyalılara. Amma təqribən eyni vəziyyətdə ordunu saxlaya bilirlər. Bir 600 min nəfər döyüşən orduda adam saxlaya bilirlər. Onu artıra bilmirlər. O 600 mini də Ukrayna müdafiə oluna bilir ondan, saxlaya bilir. Amma artıra bilmirlər. Niyə görə? Rusiya niyə görə düşənir? Mən sizə qısa bunu izah eləməyə çalışım. Birincisi, insani baxımdan da tükənirlər. İndi biz onu, mən də deyirəm, başqaları da deyir ki, hökumət səfərbərliyə getməyə çəkinir, çünki bunun siyasi tərəfləri var. Açığı səfərbərlikdə heç böyük bir insan potensialı da qalmayıb. Bilirsiniz, Rusiyanın insan potensialı da özü də tükənib xeyli dərəcədə.
aydın məsələdir ki, Ukraynanın əhalisi Rusiyadan 3-4 dəfə azdır. Deməli, Rusiyanın insan potensialı 3-4 dəfə çoxdur. Amma Rusiyanın insan potensialının itkisi görünür nə qədərdir. Deməli, bir, Rusiyanın axı nəhəng başqa ordusu var. Məsələn, bax, bu günlərdə donanmanın təlimi keçirilir. Donanmanın təlimində 100 min nəfər dəniz deməli, qüvvələri iştirak edirlər. Donanmanın təlimində. Burada strateji aviasiyası var, təhsil mərkəzləri var, müxtəlif hərbi bazalar var. Həmin bax bu Ermənistandan, Abxaziyadan, Suriyadan, Tacikistana qədər hər yerdə çoxsaylı hərbi bazaları var, təlim mərkəzləri var, üst-üstə strateji qoşun növləri var. Demək, ən müxtəlif mühəndis ordu hissələri var və bunların hamısı o qüvvələrdir ki, onlardan istifadə mümkün deyil Ukraynada. Amma Rusiyanın təqribən 700 min nəfər hərbçisi digər sahələrdə məşğuldurlar. Aydın oldu mu? 600 min nəfəri əgər Rusiya ordusunun Ukrayna ilə savaşa cəlb olunubsa, 600-700 min nəfəri də savaşa uyğun deyil, amma hərbidədir onlar. Onlar ya məsələn Sakit Okean donanmasında, Baltik donanmasında xidmətdədir, Xəzər donanmasında xidmətdədir, Suriyada xidmətdədir və s. Deməli, bir orduda orada qalır. Həmin o strateji qüvvələrdə qalır. Üstəlik, hesablayın ki, birinci səfərbərlik zamanı, 2022-ci ilin sentyabrındakı Putin səfərbərlik haqqında qərar verdi, o zaman təqribən 700 min nəfər çağırışçı Rusiyanı tərk elədi. Təkcə həmin bax o səfərbərlik zamanı. Bu da elə Ukraynadakı orduya bərabərdirmi? Deməli, bir qatda burada Rusiya itkisini verdi. Eləmi? Üstünə gəlin, Rusiyanın avtoritar sistemi və böyük ərazisinin yaratdığı itkini nəyə nəzərdə tuturam? 340 min nəfər Rosqvardiyada gənc idmançı, demək adamlar xidmət keçirlər. Rosqvardiya nədən ötürülür? Avtoritar hakimiyyəti qoruyub saxlamaqdan ötürü. Hə, Dağıstanda sabah bir şey olar, nə bilim, Volqa boyunda, Tataristanda, Başqırdistanda nəsə olar, Xabarovskda nəsə olar, Moskvada nəsə olar, Sankt-Peterburqda nəsə olar. Çünki hakimiyyət dəyənəklərin üzərində bərqərar olur. Dəyənəkləri onu buraxıb onları orduya səfərbər eləyə bilmir. Baxın, indi Ukraynada analoji vəziyyətə baxın. Ukraynada ən yaxşı vuruşan hərbi hissələr arasında bilirsiniz də Ukrayna qvardiyasıdır. Məhz həmin o qvardiya hissələr Ukraynanın, onlar ən döyüşən qüvvələrdir. Məsələn, indi ən çox son vaxtlar gərginliyin olduğu Pakrovsk istiqamətində Milli Qvardiya, yəni Rosqvardiyanın analoqu Ukraynadakı özünün güclü bir briqadasını göndərdi və dərhal orada sabitlik yarandı. Ukrayna demokratik ölkədir. Zelenskinin ehtiyacı yoxdur, 340 min yox, heç 100 min nəfəri jandarmeriya saxlasın ki, mənim hakimiyyətimi qoruyub. Oradakı qvardiya əlində silah güclü şəkildə vuruşur. Yer gəlmişəm, o azovçular da qvardiya idilər əslində. Amma Rusiyanın Rosqvardiyası, yəni daxili qoşunları çaşdırmayın. Azərbaycan analoqu ilə bu daxili qoşunlardır. Keçmiş SSRİ vaxtının da daxili qoşunları idi. Türkiyənin analoqunda jandarmeriyadır. Həmin o daxili qüvvələr 340 min adam orada xidmət edir. Hamısı peşəkar hərbçilərdir. Və üstəlik Rusiyanın ki, böyük ərazisi var. Onun sərhəd qoşunlarında da 100 minlərlə insan orada məşğuldur. Təsəvvür edin indi bu nəhəng ərazini qorumaq üçün nə qədər qüvvə lazımdır. Demək istəyirəm ki, siz ona avtomatik belə baxmayın ki, Rusiyanın insan potensialı Ukraynadan 3-4 dəfə böyükdürsə, deməli onun səfərbərlik gücü də 3-4 dəfə çoxdur. Xeyr, dediyim məsələləri nəzərə alın. Artıq Rusiyanın heç səfərbərlik imkanı da böyük deyil. Sabahları məcbur olsa Putin görəndə ki, hətta ayına 10 min dollar da versən, artıq müqavilə imzalamağa adam qalmayıb, səfərbərliyə gedəcək, görəcəksiniz ki, hansı çətinliklə və kifayət qədər yaşlı adamlar, nə bilim, çoxlu övladı olan adamlar, atalar, belə adamları cəlb edəcəklər. Çünki artıq Rusiyanın özünün insan resursu da tükənmək üzrədir. Və növbəti məsələ, söhbət axı savaş zamanı təkcə insan resursundan getmir axı. Rusiya sənayesi hal-hazırda, necə deyərlər o, 7-24 işləyir. Yəni 7 gün 24 saat. 3 növbəli işlə işləyirlər. Bütün hərbi sənaye kompleksi və vurulan texnikanın yerini bir təhər köhnə ambardan çıxmış tankı, zirehli maşını deməli, təmir edib bir təhər yerinə qoyub
o mövcud briqadaları ayaqda saxlaya bilirlər. Həmin o köhnə T-62 tanklarla və s. Amma indi yeni briqadalar, yeni ordu korpusları yaratmaqdan ötürü hardan tapacaqsan sən bu qədər texnikanı, bu qədər silahı, sursatı? Varmı Rusiyanın potensialı? Yoxdur. Təsəvvür edin. İndi müharibə başlayanda 7-8 min raket ehtiyatı, rezervi olan Rusiya indi İranın həm də yaxın mənzilli, cəmi 120 kilometr vuracaq 200 raketinə möhtac qalıb. İrandan o 200 raketi ala bilməyini böyük bir şərəf sayır ki, o bir neçə dəfə, indi 200 raketinə nə edəcəklər? Bir, haradasa bir 3 dəfə güclü bir atəş edə bilərlər həmin o 200 raketinə, onun da 80-90% vurulacaq və bu qədər. Yəni demək istəyirəm ki, Rusiyanın tükənməyi təkcə insan resursu ilə də bağlı deyil. Həm də hərbi sənaye kompleksinin gücü çatmır. Üstəlik, sanksiyalar sərtləşir və texnoloji fərq böyüyür arada. Baxın, görün, indi Ukrayna hara gəlib çıxıb? 1500, 2000, 2500 kilometrlik məsafələrdə strateji obyektləri vurub sıradan çıxardır. Artıq aerodromlara hücum edir, neft ayırma zavodlarına hücum edir, hərbi obyektlərə, demək, hərbi aerodromlarda olan təyyarələrə hücum edir. İndi bir müddətdən sonra bu hücumlar daha da intensivləşəcək və yeri gəlmişkən, aydın məsələdir ki, son günlər çox ciddi şəkildə müzakirə olunan o məsələ də Ukraynanın xeyrinə həll olacaq. Ukraynaya yəqin ki, həmin uzaq məsafəni vuracaq ABŞ, Böyük Britaniya, Fransa raketlərinin Rusiyanın dərinliklərində istifadəsinə imkan da veriləcək. Bu da yeni imkanları yaradacaq. Baxın, Kırımdakı hərbi obyektlərin əksəriyyəti sıradan çıxarılıb. İndi zaman keçdikcə, artıq Rusiyanın Ukrayna sərhədindəki 300 kilometrlik məsafədə 7 vilayət edir. Rusiyanın Avropa istiqamətində 7 vilayətindəki bütün hərbi obyektlər düşəcəklər həmin bu Storm Shadow raketlərinin və Atakamsların vuracağı dairəyə. Bütün bunların hamısı Rusiyanı perspektivdə daha da zəiflədəcək. Yəni, söhbət təkcə insan resursundan getmir, təkcə onları artıq deməli, tankların, zirehli maşınların çatmamağından getmir. Həm də iqtisadiyyat tükənir, həm də texnoloji baxımdan Rusiya geridə qalır. Amma Ukraynanı gücləndirəcək böyük hadisələr hələ də qabaqlıdır. Baxın, mən bir neçə aydır bunu təkrar-təkrar deyirəm. Ukraynanı bu müharibədə güclü eləyəcək bir neçə faktor var. Onların hələ də heç biri yay başa çatdı, amma hələ də onların heç biri tam gəlib oturuşmur. Onlar hələ də rezervdədir. Onlar yəqin ki, payıza gəlib oturacaq. Nələrdən gedir söhbət? Ukraynaya vəd olunmuş hava hücumundan müdafiə sistemləri hələ də gəlib oturmayıblar. Hələ də onların yalnız bircəciyi quraşdırılıb. Ukraynaya vəd olunmuş bir hissəsi Ukraynaya artıq gəlib çatmış, amma istifadə olunmayan F-16-lar. Onlardan az bir hissəsi Ukraynadadır və real olaraq hələ istifadə olunmur. Və Ukraynaya vəd olunmuş böyük o iqtisadi kömək, o cümlədən hələ gələn illə də bağlı artıq qərarlar verilib. Bunların hamısı səfərbərlikdən Ukraynanın topladığı 300 min nəfərdən artıq hərbçinin böyük bir hissəsi hələ döyüşə girməyib. Ukraynanın hal-hazırda 10 minlərlə hərbçisi, baxın, Böyük Britaniyada, Almaniyada, Polşada, digər ölkələrdə təlim keçir. Hal-hazırda 10 minlərlə Ukraynalı hərbçi elit təhsillə məşğuldurlar həmin ölkələrdə, NATO standartları ilə təlim görürlər. Yəni, 100 minlərlə artıq səfərbər olunmuş, amma döyüşə hələ girməmiş Ukraynalı hərbçi var. Yəni, Ukraynanı gücləndirəcək faktorların hamısı qabaqdadır. Ona görə də Rusiyadakı bu avtoritarizm dökərləri də, ona kənardan yardımçılıq edənlər də, bütün ümidlərini Putinin bu aqressiv müharibəsinə bağlayanlar da hamısı bilməlidirlər ki, başqa cür mümkün olmayacaq. Təsadüfü deyil ki, bu günlərdə ABŞ dövlət katibi Ukraynaya səfəri zamanı, həm də birlikdə getmişlər Böyük Britaniyanın Xarici İşlər Naziri ilə, orada çox güclü bir siyasi bəyanat verir. Və yeri gəlmişkən, istənilən o hərbi, nə bilim, silah verməkdən, pul verməkdən önəmli siyasi mövqeydir. ABŞ kimi qüdrətli bir dövlətin xarici siyasətinə rəhbərlik edən şəxs Blinken dedi ki, Ukrayna bu savaşda qalib olmalıdır. Yəni, illər keçib, bir müddət kimlərdəsə tərəddüd var idi, amma bu gündə dünyanın ən böyük gücü bütün müttəfiqləri ilə birlikdə 50 ölkə var o müttəfiqlərin sırasında. Ukrayna bu savaşda qalib olmalı, sadəcə özünü qorumalı yox. Həm də qalib olmalı deyirsə, deməli, siyasi dəstək yerindədir və Rusiya imperializminin məğlubiyyətdən başqa yolu görünmür.